Bura Tovuz Büyük Kuştaki oldu. Bura. Aşağı kuşum. Gondar kuşu gezdi. Büyük Kuştaki giden yoldu. Gözümüzde şahit olursunuz şu. Görsenen avtomobil yolun ortasını kesmişti. Yolu məhdudlaşdırırdı. Təhlükə yaradır. Yolun mərkəzində avtomobili dayandırır. Özü isə hara isə gedirdi. Siz özünüz şahid olursunuz ki, gəlib keçən maşınlar hansı vəziyyətdə keçir. O cümlədən biri mən də bu şəraitdə maşını bu vəziyyətdə keçirəm. Şahid olursunuz. Bugün 29 avqust saat 13:30'du. Görürsünüz, şahid olursunuz. Bakın. Şahid olursunuz. Təsəvvür edin.